Assalamualaikum, həmə gəl, mənim adım Sultan Baycağır. Hazır mən sizlərə C++ dəsturunda ultrasonik yardımıda lampıçıya qıbbərəmə. Bu lampıçıqələrin yanlış səbəbi mənimə kod giriz qopma. Bu kodlarımı girizməsəm lampıçıqələrim yanmasaydı. Hazır mən sizlərə bunu yakıb göstəmən. Əgər 15 cm-dən məsafəsi kətdə bolsa, lampıçıqələ uçutduradı. Əgər 15 cm-dən məsafəsi kiçkinə bolsa, lampıçıqələ yanıb duradı. Bu xuddu maşinini arka keyin basqanda signal barədona oxşidir, ləkin bunda lampıçıqələ yanadı. Bunun signal barədona tüp zütsəyəm boladı. Buna mən hər qaysına tok yaşı üçün hər xil kod yazqanman, həmməsi lampıçıqələ, ultrasonik sensorla hər xil kodda boladı. Bu kodunu yazmayınca mən bu proqramım işləmidi. Mən əlumun anam zor ətib sizərə göstəməz.